Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu alə əşrəfil ənbiyai vəl mursalin. Nəbiyina Muhammedin və alə alihi və sahbihi və mən təbiəhum bi ihsanin ilə yevmiddin. Əmmə ba'd. Deməli, Uca Allahın vəffəqiyyəti ilə Umdatul Əhkəm kitabını oxumağa davam edirik. Təyəmmüm bölümündəyik. İkinci hədis. Ammar bin Yasir radiyallahu anhuma deyir ki, Ba'athani Nəbi sallallahu aleyhi və səlləm fi hacə. Peyğəmbər sallallahu aleyhi və səlləm məni bir iş dalınca göndərdi. Fəcnəbtu, fələm əcidil mə. Və mən deyir, cünub oldum, amma su tapmadım. Fətəmərraqdu fis-saidi kəmə təmərraqud dəbbə. Və mən deyir, toz torpağın içində deyir, başladım demək, torpağın içində eşələndim, ovalandım, yəni ağnamaq deyirlər. Heyvan deyir, ağnadığı kimi. Heyvan deyir, ağnadığı kimi torpaqda ağnadım. Su tapmadığı üçün deyib də ki, yəni bu halda qılsın namazı. Sümmə teytu Nəbiyyə sallallahu aleyhi ve sellem. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gəldim. Fətəkərtu zəlikə ləh. Və sonra deyir, bunu ona danışdım. Necə olubsa. Fəqal. Və Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, İnnəmə yəkfikə ən təqulə biyədəykə həkədə. Sənin deyir, əlinlə belə etməyin kifayət idi. Yəni, burada təqulə, yəni təsnə mənası. Yəni, belə etməyin kifayət idi. Thumma daraba bi yedayhi al-arda darbatan wahida. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm iki əlini bir dəfə torpağa vurdu. Thumma masaha ash-shimala 'ala al-yamin wa zahira kaffayhi wa wajhahu. Sonra deyir, sol əli ilə sağ əlinin üzərinə məs etdi. Sonra iki əlinin, yəni üstünü məs etdi. Sonra üzünü məs etdi. Bu hədisdə İmam Buxari rəhməhullah rivayət edib 347-ci hədisdir və Müslim rivayət edib 368-ci. Bu hədisdən çıxan faydalardan biri odur ki, təyəmmüm kiçik hədəsə də olur, böyük hədəsə də. Hədəsül əsqar və hədəsül əkbar. Bunların ikisinə də bəli. Yəni dəstəmazı da əvəz eləyir. Dəstəmazın pozulsa, dəstəmazı əvəz eləyir. Torpaqla təyəmmüm etsən, yox. Yəni cünub və yaxud da ki, digər hallarda vacib olan, quslun vacib olan hallarında, qadınlarda və s. Təyəmmüm bunu əvəz eləyir. Və həmçinin təyəmmüm etmək üçün bir dəfə vurursan əlbi torpağa. Peyğəmbər sallallahu əleyhi və səlləm bir dəfə vurdu. Və həmçinin burada tərtib vacib deyil. Böyük hədəsdə tərtib vacib deyil. Və yəni birinci əllər, sonra üz, sonra əllər, sağ, sonra sol, sağ. Burada vaciblik yoxdur. Vacib olan sadəcə nədir? Üzü məsh etmək və əlləri biləş sümüyünə qədər nə eləmək? Məsh etmək. Vacib budur. Amma tərtibat vacib deyil. Faydalardan biri odur ki, bu hədisdə əgər insan çalışarsa, ictihad eləyərsə, xəta da eləsə üzürlüdür. Çünki bax bu sahabə nə elədi? Başına belə bir iş gəldi. İctihad elə. Düşündü, görəsən nə eləyim, necə eləyim və xəta elədi. Düzdür? Üzürlüdür. Və bu hədisin belə deyək ki, başqa forması var, biraz daha kamildir orada. Orada gelir ki, burada Ömər radiyallahu anhu da olur. Ömər ibn Xattab. Və Ömər ibn Xattab radiyallahu anhu deyir ki, sən namaz qılma. Namaz qılma. Su yoxdur, namaz qılmaq deyir. Bu isə ictihad eləyir. İkisi də ictihad eləyir. Ömər radiyallahu anhu da ictihad eləyir, xəta eləyir. Bu isə ictihad eləyir, torpaqda belə şey eləyim, çimər kimi eləyir. Deyir ki, suda çimər kimi namazını qılır. Və Peyğəmbər sallallahu aleyhi ve səlləm onların yəni bu əməlini qınamır. Demir, niyə görə siz belə etdiniz və s. qınamır. Yəni üzür gətirir onlara. Sadəcə deyir, belə etməyin deyir, kifayət idi. Məsəl üçün, bax, qiblə də bunun kimidir. Tutaq ki, elə bir yerdə sən namaz qılmalısan, nə soruşacaq adam var, nə bir şey. Nə günəşi görürsən, nə bulutlu bir hava və s. Çalışırsan təqribən hansı tərəf olar deyə beynində dağlara baxsan, ağaçlara baxsan, məsəl üçün də. Deyirsən, yəqin ki, bu tərəf ola bilər. Bunu eləyəndən sonra bax, qılsan, hətta qibləyə, məsələn, tuş gəlməsən belə hüzurlu olursan. Çünki sən əlindən gələn eləmirsən. Adamlar varsa ətrafında soruşmalısan. Adamlar varsa və yaxud da su yoxdur, tutaq ki. Su axtarmalısan birinci. Təyəmmümdən qabaq suyu axtarmalısan, çalışmalısan. Lazım gələr, tutaq ki, mağazada var, girib alıb onunla eləməlisən. Yoxsa su yoxdur deyə, belə deyək də, özündə yoxdur, axtarıb tapa bilərsən. Kiməsə xahiş edirsən, mənə biraz su verməsən. Bu da belə. Yüce Allahdan dərəm bizə işli faydalanır etsin. Allah subhanahu teala bizləri dinimizi öyrənib, onu düzgün başa düşüb əməl etməyi bizləri müvəffəq etsin. Allahumma amin. Və subhanəkə Allahumma bihamdik. Əşhədu ən la ilahe illə ənt əstəğfiruka və etûbu ileyk.